Herkese salam değerli izleyicilerim, YouTube kanalıma hoş geldiniz. Sen olmasan axı neylərəm, xəyalını ümid eylərəm. Sen olmazsan yanımda mənim, bu hayatı ömrü neylərəm. Dənizin nəğməsi mahnısının misralarında deyilən bu sözler ve oxuduğum bütün nəğmələrin sözleri, musiqisini sənin şərəfinə oxumuşam Tamilla xanım. Ad günün mübarək olsun əzizim. Allah bizə əbədi bir yerdə olmağı nəsib eyləsin. Nə yaxşı ki qismətində və həyatımdasan. Bu dünyaya bir də gəlsəm, yenə səni sevərdim. Bu sözləri müğənni Elton Hüseyin Əliyev həyat yoldaşı Tamilla xanım üçün söyləyib. O sosial media hesabında həyat yoldaşı Tamilla ilə olan yeni foto görüntüsünü paylaşaraq bu sözləri qeyd edib. Həyat yoldaşının ad gününü bu sözlərlə bu cür təbrik etdi. Elton Hüseyin Əliyev və həyat yoldaşı Tamilla xanımın möhtəşəm foto görüntülərindən olan videomuzu sizlərə təqdim edirəm. Buyurun, izləyin.